1892-ci ildə fəaliyyətdə. Lənkəranın Şilim kənd sakini Rafiq Məmmədov hələ Azərbaycanın müstəqilliyi qazandığı ilk illərdə yerli əhalinin tələbatını və büdcəsini nəzərə alaraq elə yaşadığı kənddə mebel sexi yaradır. Bir neçə il işlətdikdən sonra sərfəli olduğunu görən sahibkar tədricən fəaliyyətini bir qədər də genişləndirir. Biz 92-ci ildə fəaliyyətdə. Əvvəl biz 3 nəfərlə işləyirdik, indi 3-10-la 25 nəfərlə işləyirik. Bizim öz şərtdən də var, şəhərdən də var. İstehsal müəssisəsində əsasən yumşaq və mətbəx mebelləri, stullar hazırlanır. Sifarişçilər arasında isə fərdi adamlarla yanaşı mebel mağazaları da var. Xammalı böyük mebel fabriklərindən, habilə Türkiyədən gətirir, bəzək aksesuarlarını isə Bakıdan alırlar. Qazancları da onları qane edir. Qiymətlərin material və hazırlama dizaynına görə müxtəlif olduğunu deyən müsahibimiz əlavə edir ki, müştərilərinin keyfiyyətdən və qiymətlərdən narazılığı yoxdur. Toy eləyənlər gəlir, məsələn, lazım olanda hörmət edirik, yola veririk, gedir, məsələn, toydan sonra pullarını yətirib verirlər. Evdə yeni mebel istəyənlər də ki, gəlib zaxazlarını verir, inşallah klientlərimizdən narazı qalmırlar. Əvvəllər yersiz müdaxilələrin çox olduğunu, bunun da onların iş ahənginə təsir etdiyini deyən sahibkar, dövlət başçısının sahibkarlığın inkişafı ilə bağlı xüsusi göstərişindən sonra hazırda fəaliyyətlərində əngəllər olmadığını vurguluyor. Maneçilik törədən bizə hələli heç kim yoxdur. Əvvəllər məsələn bizdə məsələn biraz yoxlamalar gələrdi, incidərdilər bizi. İndi inşallah sakitliyidir, rahat işləyə bilirik. Sahibkar dövlətin dəstəyindən yararlanaraq kiçik istehsal müəssisəsinin fəaliyyətini gələcəkdə daha da genişləndirmək fikrindədir. Pərvanə Əliyeva, Şahin Mirzəyev, Lənkəran.